Novruz bayramında xalqı təbrik edən İlham Əliyev elə o çıxışındaca açıq mətinlə Milli Şuraya, Xalq Cəphəsinə və onun liderinə qarşı müharibə elan etdi. <laughs> Onlar düşməndilər və biz bunu açıq deməliyik. Elanından 5 ay keçib, görünən budur ki, müharibəyə səfərbərlik ağır şərtlər altında aparılır. Müsəlləh əskər çatışmazlığı var. Bildiyiniz kimi bir qrup insan var ki, istənilən müharibədə iştirak etməməklə bağlı onların möhlet hüququ olur. Məsələn, silah işlətmək, hərəkət etmək üçün əzası və zəkası problemli olanlar döyüşə, müharibəyə çağırılmazlar. Bu təkcə humanizm prinsipinə görə deyil. Müharibə hara, insansevərlik hara. Məsələ ondadır ki, sadaladığımız kateqoriyadan olanları döyüşə cəlb etmək öz ayağına balta vurmaqdır. Ordu üçün əlavə yük və problemdir. Təsəvvür edin ki, manevr etməlisən və sənin əskərin hərəkət edə bilmir. Kimsə onu belinə götürməlidir ya yox. İndi görün Əliyev hakimiyyətinin vəziyyəti nə qədər acınacaqlıdır ki, tarixən əməl edilən möhlət hüququnu saya salan yoxdur. Nə qədər siyasi müstər, şiş, invalid var, ablaviya salıb töküblər müharibəyə O zavallılar da müxalifətə güllə atanda gedib özünülürlərə dəyir. Məsələn, Əliyevin məcburi hərbi səfərverliyə cəlb etdiyi siyasi müstərlərdən biri belədir. Əli Kərimli və onun çevrəsinin hakimiyyət perspektivi olsa, mən iktidardan ərdən belə də çoxu elç ona qarşı savaşmayacaq. Əlemdə silah ona qarşı savaşmağa hazırdır. Eşitdiyiniz bu adamın özü qardaşı orduya yaramadığına görə onları heç zalım sovet rejimi orduya çağırmayıb. Hərbi xidmət keçməyiblər. Çünki rəsmi olaraq hərbi xidmətə yararsızdılar. Amma bunun dil dil ötməyinə bax. Deyir, silahlanacaq Əli Kərimliyə qarşı, güllə atacaq hay huy. Qınamalı deyil. Sərkərdəsi fərarlər olan ordunun əskərinin siyasi şikəstlər olması çox təbii edir. Vəziyyət çox kədərlidir. Bütün bunlarla bərabər vicdanlı insanların hamısını bu dəqiqə gördüyünüz mənzərə qarşısında bir sual düşündürür. Görəsən bu zavallı invalid əsgərlərin otunu suyunu vaxt vaxtında verirlər, yoxsa onlara çatanları da satıb afşorlara daşıyırlar?